Salam, əziz və dəyərli Quransevərlər, dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli dostlar, bugündən etibarən inşallah Quran-Kərimdə keçən bəzi təcvid qaydalarını sizlərə izah etməyə çalışacaq. Əgər xatırlayırsınızsa, biz daha öncə Quran-Kərim əlifbası ilə bağlı müəyyən dərslərimiz də YouTube kanalımızda mövcuddur və dostlarımızın bizə müraciətindən sonra Quran-Kərimdə keçən müəyyən təcvid qaydalarını izahını istədilər və biz də belə qərara gəldik ki, bunu bir yeni layihə olaraq da həm dostlarımızın sualına cavab olaraq, həm də biz izləyən dəyərli izləyicilərimizin suallarına cavab olaraq yeni bir layihədə inşallah sizin qarşınıza gələk. Və ümid edirik ki, bu az olan layihəmizdə, kiçik əməlimizdə Quran-Kərimi oxuyan əzizlərimizə, dəyərli dostlarımıza az da olsa faydası toxunacaq inşallah. Dəyərli dostlar, bilirsiniz ki, Quran-Kərimi oxuyarkən həm ayələrin ortasında, sonunda müəyyən dayanmağa ehtiyac yaranır. Bu, təbii ki, bəzən nəfəs çatışmamazlığından yarana bilər və s. səbəblərdən ola bilir. Və bəzən də Quran-Kərimi oxuyan dostlarımız ola bilsin ki, ərəb dili haqqında məlumatları olmadığı zaman ayələrin dayanma yerlərində doğru dayanmaya bilirlər. Və bu doğru dayanmadığın zaman da müəyyən mənanın səhv mənaya gətirib çıxada bilir və ona görə də qiraət alimləri, ümumi oxucu kütləsini nəzərə alaraq Quran-Kərimdə keçən müəyyən təcvid qaydalarını bildirən əlamətlər qeyd etmişlər və biz buna təcvid elmində vəqf, yəni dayanma işarələri kimi qeyd edirik, anlayırıq. Təbii ki, bu müəyyən o təcvid qaydalarında da bəzisində dayanmaq vacibdir, bəzisində dayanmaq qadağandır. Biz bunlar haqqında müəyyən bir izahı sizinlə bölüşmək istəyirik. Ekranda da gördüyünüz kimi kiçik mim işarəsi, yəni Quran-Kərimi oxuyarkən hər hansı bir sözün üzərində kiçik mim işarəsi olduğu zaman bu o deməkdir ki, həmən ayədə, həmən sözdə dayanmağımız vacibdir. Necə ki, Quran-Kərimdə Yasin surəsində bir ayədə keçir. Bismillahirrahmanirrahim. Fələ yəhzunkə qavluhum. Diqqət edirik, qavluhum kəlməsinin üzərində kiçik mim işarəsi var. Bu, o deməkdir ki, bu yerdə dayanmamız vacibdir. Qeyd edim ki, bu, Quran-ı Kərimdə 22 yerdə bu şəkildə keçmişdir. Digər əlamət, təcvid vəqf qaydasına aid olan əlamət, lə kəlməsi, yəni məna itibarilə ilə mənası yox deməkdir. Yəni, Quran-ı Kərim oxuyarkən hər hansı sözün üzərində bu lə, bu işarəni gördüyümüz zaman o deməkdir ki, burada dayanmamağımız lazımdır. Ola bilər ki, biraz öncə də qeyd etdiyimiz kimi nəfəs çatışmazlığı və s. səbəbdən dayanarıqsa, yəni dayandığımız ayənin bir qədər əvvəldən qiraətə başlamağımız daha məqsədə uyğundur. Digər əlamət, burada dayanmamaq daha məqsədə uyğundur və Bəqərə surəsində keçən bir ayədə وَعَلَى سَمْعِهِمْ kəlməsinin üzərindəki işarə, yəni burada qiraətə davam etməyimiz daha məqsədə uyğundur. Digər əlaməti ekranda görürsünüz. Bunun əksi olaraq, burada isə dayanmaq daha yaxşıdır. Bəqərə surəsinin 61-ci ayəsində مَا سَأَلْتُمْ yəni burada dayanmamız daha məqsədə uyğundur. Növbəti əlamətimiz Quran-ı Kərimi oxuyarkən üzərində balaca bir cim işarəsi, kiçik cim işarəsi qeyd olunur və bu o deməkdir ki, bizim ixtiyarımızda olan bir qaydadır. Yəni bu qaydanı gördüyümüz zaman oxuya da bilərik, qiraətə davam da edə bilərik və yaxud da ki, dayanmamız da ixtiyar sahibidir. Növbəti əlamətə keçirik, dəyərli dostlar. Bəqərə surəsində də keçən, yəni ilk 5 ayətinin 2-ci ayəsində keçən Bismillahirrahmanirrahim. Zəlikəl ki Kitabu la rayba fi. Diqqət edirsə əgər rayba və fi sözlərinin üzərində qoşa 3 nöqtəni görürük. Bunların birində dayanmaq lazımdır. Hər ikisində dayanmaq təbii ki olmaz. Və qeyd edim ki, Quran-ı Kərimdə 6 yerdə bu qoşa 3 nöqtə keçməkdədir. Və qarilər arasında ən məşhur, yəni dayanmağımızın ən məşhur olan yeri fi sözünün üzərində dayanmaqdır. Dəyərli dostlar, bununla da Quran-Kərimdə keçən müəyyən təcvid qaydalarından bağlı olan izahımız sona çatır və inşallah gələcək dərslərimizdə də, layihələrimizdə də bu kimi mövzularla toxunmağa çalışacağıq. Hər biriniz Allaha əmanət olun.